Mən işləmirəm və qazancım yoxdur. Amma atam işləyir. Onun gətirdiyi pul izə haramdır. O zaman mənim də yediyim yemək haram sayılır mı? Müştəhidim, bəli müştəhidin də adını yazır. Sonra buna oxşar bir sual da vardır. Ş bəlkə də həmin şəxsdir sual verən. Başqa vaxtda sual verib ki, mənə də bu cür göndərilib suallar. Burada da salam alekum salam. Atamın şarab dükanı var və qazancı haramdır. Evə də həmin qazancdan alver edir gətirir. Mən həmen evdə yemək yeyə bilərəmmi? Başqa gəldirim yoxdur. Böyük güman edirəm ki, eyni suallar olsun. Hər halda ayrı suallar da ola bilər. İndi ya şarab dükanı vardır, ya qumar oynayır, ya riba alır, hər bir halda Verilişlərin birində mən buna oxşar və bəlkə də bunun eyni məsələsini demişəm. Bir daha deyirəm ki, bu faydalıdır. Əgər haram qazancın özünü gətirirsə, sizə diqqət edin. Məsələn, qumar oynayıb bir kəsə un udub, bir kəsə um udub. O haramdır. Onun çörəyini bişirib yemək olmaz. Və ya qumar oynayıb pul alıb qumardan Şərab satı pul alıb gətirib onu sizə verə bilməz. Yəni siz onu xərcləyə bilməsiniz. Amma bir də vardır ki, şərabdan pul qazanıb, qumardan pul qazanıb, ribadan pul qazanıb gedib bazardan, dükandan, marketdən al-ver edib gətirib. Bunun nişqalı yoxdur. Buna mən təkid etdim verilişlərimin birində də. Bunun nişqalı yoxdur. Nə üçün nişqalı yoxdur? Çünki adətən belədir ki, al-ver edəndə çüllə alver edilir. Şəxsi alver edilmir, diqqət edin. Şəxsi alver edilmir. Şəxs alver edilmir nədir? Bunu izah etsək belə edirik. Şəxsi alver bundan ibarətdir. Mən bu iynəyi verirəm bu iynəyi o dəftərin müqabilində. Buna şəxsi alver deyirlər. Və ya xod bu müəyyən onluğu verirəm Bu eynəyin müqabilində, bu kitabın müqabilində buna şəxslə verilir deyilir. Amma bu olsa, belə olsa, bəli. Yəni bu haram pulun müqabilində mən 2 kq məsələn soğan alıb gətirsəm və yağ alıb gətirsəm və bu haramdır. Amma görək o atanın alı verə və ya xod bizim öz alverimiz real olaraq bazarda belədirmi? Belə deyil. Nə cürdür? Gedirik deyirik ki, məsələn 2 kq soğan ver, 1 kq şəkər tozu, 2 kq qənd və s. bazarlık edirik. Elədir. Sonra pulunu çıxardıb hesablayırıq. Bu alverə deyirlər çüllü alver. Belə deyir ki, hər bir pulu çıxardıb hər bir malın müqabilində verir, belə etmirik. Birinci alırıq alver olur səhih, sonra bu səhih alverən e, biz malı götürmüşük müqabilində Bu əqdə vəfa edərək onun müqabilində olan məbləği, onun müqabilində olan dəyəri və qiyməti ödəyirik. Ödəyəndə haram puldan ödəyir bu şəxs. Elədir. Yəni sizin atanız haram puldan ödəyir. Haram puldan ödəmək bu alverin batil olmağına, yaxud o ərzağın haram olmağına səbəb olmur. O ərzaq halaldır. Atanızın da vəzifəsi budur ki, ona halal pul versin. İndi vermirsə günah edir. Və ona da borclu qalır. Diqqət etdiniz? Və siz onu yeyə bilərsiniz.